ad familiyə eynidir. Süleymanova Zəhra Hüseyin qızının adınadır bu torpaq sahəsi. Deməli, oradan ata adını, Hüseyin qızını siliflər, Məhəmməd qızı əlavə eləyiblər və burada da 12 sot o həmin torpağı bu insanın əldə eləməsi üçün həmin arxiv arayışı veriblər. Şəmkir rayon sakini Samir Əliyeva deyir ki, 40 ildir Şəmkir rayonu İsrafil Məmmədov 71 ünvanında yaşayır. O iddia edir ki, bir il bundan öncə məlum olub ki, qonşuları Rahilə Süleymanova prokurorluq orqanında işləməsindən istifadə edərək Şəmkir rayon icra başçısı, Şəmkir rayon prokurorluğu və arxiv idarəsinin bəzi əməkdaşları ilə əlbir olaraq onun yaşadığı evə saxta mülkiyyət sənədi çıxarıb. Dəfələrlə Şəmkir rayon icra başçısı Alim Paşa Məmmədovun qəbulunda olan şikayətçi deyir ki, heç bir müsbət nəticə əldə edə bilməyib. Ölkə başçısına müraciət edən Samir Əliyev məmur özbaşınalığına və bu qanunsuzluğa son qoyulması üçün dəstək istəyir. Mənim burada müraciətim Cənab Prezident İlham Əliyevə və birinci vice-prezidentimiz xanım Mehriban Əliyevədir. Biz 40 ildir yaşayırıq, həmin ünvanda Şəmkir rayonu Səfir Məmmədov, 71 ünvanda 40 ildir yaşayırıq. Qaynatam Sadıqov Xaliq Əhmədoğlu kolxozda işlədiyi üçün kolxoz sədrinin əmri ilə bizə həyatyanı geri verilmişdir və 40 ildir heç bir yerə ünvanı dəyişmədən həmin ünvanda yaşayırıq. Və biz bir il bundan əvvəl demişik ki, qonşumuz Süleymanova Rahilə, Məhəmməd qızı, Süleymanova Rahilə Həmid qızı bilmişik ki, prokuraturada işlədiyi üçün orada arxasında duran prokuror, prokuraturanın işçiləri, xüsusilə də prokuror Şəmkir rayonunun prokuroru Azər Məllim, Şəmkir rayon icra başçısı Ali Paşa Məmmədov və arxivin işçisi Yavər, Yavər xanım bu işdə əlləri var. Demək olar ki, bəzi saxta sənədlər düzəldərək bizim yerimizə kadastr planı çəkdirmişdilər. Və kadastr planına nəyə əsas gətirirlər? Kadastr planına əsas gətirirlər ki, arxiv arayışına. Arxiv arayışına qalınca bizim əlimizdə də arxiv arayışı və arxiv arayışında bizim əlimizdə əmirdir. Və mənim bildiyimə görə 2015-ci il yanvar ayında 343-cü maddəyə mənim elə gəlir ki, həmin fərman əsasən Cənab Prezident qərar vermişdir. Əgər kolxoz sədrinin əmrinə yer verilmiş yerdirsə, o yer vətəndaşın mülkü sayılır və həmin arayış əmr ayına verilmiş yer yerin sənədi sayılır. Və mən bundan Cənab Prezidentə müraciət edəməsin. Cənab Prezident, sizin vətəndaşlar üçün bu qədər elədiyiniz xeyirxalq işlərdən sonra, vətəndaşlar üçün bu qədər gözəl yaşaması üçün yaradığınız şəraitlərə baxmayaraq, bəzi məmurlar, xüsusilə də Şəmkir rayonundakı məmurlar, adını çəkdiyi məmurlar, insanları çox incidirlər, çox əziyyət verirlər. Dəfələrlə İcra başçısının qəbulunda, Ali Paşa müəllim qəbulunda olmuşam ki, mənim imkanım yoxdur məhkəməyə müraciət etmək üçün. Mənə ən azından hüquqi yardımcı köməkli edir. Deyirlər, biz heç bir köməkli edə bilmərik. Şəmkir rayonunun prokuraturasında prokurorun qəbulunda olmuşam. Müraciət eləmişam Azər müəllimə ki, qonşu bizi incidir. Övladlarımı dəfələrlə döyübdür. Yəni əlimdə kifayət qədər sübutlar da var ki, övladlarımı incitdiyi üçün, təhqir elədiyi üçün. Mənə sözləri bulur ki, çalışır heç bir orada cinayətçi olmasın, qalan heç bir, sizə heç bir köməkli eləyə bilmərik, məhkəməyə müraciət edir. Biz məhkəməyə dəfələrlə müraciət eləmişik və məhkəmədə Şəmkir rayon məhkəməsində Nemət müəllim çox sağ olsun köməkli eləyib ki, sizin işinizdə köməkli, bizim sizə köməkliyimiz ola bilər ki, inzibati məhkəmədə iş qaldırırsınız, sənədi qəbul etdir, sonra gələsiniz biz sizə köməkli. İnzibati məhkəmədə iş qaldırmışıq, Kamil Rızayev heç bir köməkli eləməyib, qonşunun sənədini, kadastr planını qüvvədə saxlayıb. Sonra Apellyasiya Məhkəməsinə şikayət eləmişik İsfəndiyar Şəfiyev. Əlimizdə kifayət qədər sübutlar olmağına baxmayaraq, prokuraturanın tapşırığına əsasən, pul gücünə əsasən heç bir köməkli eləməyib bizə. Mənim sonumlu ümidim sizədir, Cənab Prezident və Mehriban xanım. Ümid edirəm sizədir və inanıram ki, bu qədər elədiyiniz gözəl şəraitdən sonra bizim səsimizə səs verəcəksiniz, bizə köməkli eləyəcəksiniz. Mən sizin artıq dərəcədə xahiş edirəm, mənim 40 ildir yaşadığım yerdə, mənim dərdin salınmaması üçün, mənim evdən çıxarılması üçün, mən gələcəyə iki əsgər böyüdürəm. Mən istəyirəm ki, mənim övladlarım orada ürəkli böyüsünlər ki, və gələcəkdə hansı dövlət üçün, hansı torpaq üçün gedib, qulluqçu eləyəcəklər, canla başla orada qulluq etsin. Yoxsa mənim bugünkü gündə iki övladlarım orada təhqir altında, qorxu altında böyüyürlər. Onlar o qorxu altında böyüyən uşaqlar da gələcəkdə necə əsgər ola bilərlər? Mən sizə ümid edirəm, sizə inanıram ki, bu qədər elədiyiniz yaxşılıqlardan ötürü, bu qədər elədiyiniz gözəl yaşamağımız üçün, yaratdığınız şərait üçün bizim də, mənim övladlarım da gözəl yaşaması üçün mənim səsimi eşidib səsimə səs verəcəksiniz. Mən sizdən xahiş edirəm. Bizi qəbul edəsiniz, bizim səsimizə səs verəsiniz. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.